Vüqar, Turalın müəlliməsi zəng eləmişdi. Deyir topla vurub pəncərənin şüşəsini qırıb. Sonra da topu vurub sinif yoldaşının üzünə. Topla hər yerik də. Bir dənə futbol oynayamır gözüm önüm. Vüqar, Turalın müəllimi zəng eləmişdi. Deyir Tural yaxşı oxumur. Belə getsə 3-dən 4-ə keçə bilməyəcək. Az bu uşaq 82-06-dır, 3-dən 4-ə keçmir. Vüqar, müəllimə deyir Tural ev tapşırıqlarını eləmir. Az bizim evimiz var, 10 ildir Mamancıda qalır. Heç maraqlanmırsan uşaqla. Gündəlikdə bütün qiymətləri 2-dir. Eybi yox. Mən elə bayaqlar iş yerində bütün qiymətləri 2 olan müdirdən iti sözünü eşidib gəlmişəm. Bu uşaqda nəsə var, müdir olacaq. Müəllimə zəng eləmişdi. Deyir Tural qızın bantikini qaçırıb. Valla 30 il əvvəl mən mamamın bantikini qaçırdım. Yenə kimi peşmanam. Özü bədbəxt eləmə. O gün də bədən tərbiyəsi dərsindən 2 alıb. Az uşaq neynəsin? Biz yediyimiz yeməklə hələ uşaq güc bayla gəlib çatır məktəbə. Qaçsa ölərik. Müəllimə zəng eləmişdi. Deyir Tural hərbi hazırlıqdan 2 alıb. Bala sən hərbidə nətər iki alırsan?